Hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar. Bugün ölkəmizin energetika sahəsində çox əlamətdar bir gündür. Bugün Qaradağ Günəş Elektrik Stansiyasının təməli qoyulur. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını ürəkdən təbrik etmək istəyirəm. Doğrudan da çox önəmli bir hadisədir. 230 megavat gücündə olan bu stansiya həm ölkəmizin enerji artan tələbatını ödəyəcək, eyni zamanda ixrac imkanlarımızı da genişləndirəcək. Mən çox şadam ki, bu böyük layihənin icraçısı dünyada tanınmış və bu sahədə böyük təcrübəsi olan Masdar şirkətidir. Qeyd etdiyim kimi, Masdar şirkətinin bu sahədə çox böyük təcrübəsi var. Bir çox ölkələrdə uğurla uzun illər fəaliyyət göstərir. Əlbəttə ki, bu şirkətin Azərbaycana sərmayə qoyması çox təqdir edici bir haldır. Bu bir də onu göstərir ki, Azərbaycan xarici sərmayə üçün çox cəlb edici ölkədir, açıq ölkədir. Azərbaycanda çox gözəl investisiya iqlimi vardır və eyni zamanda Azərbaycan xarici tərəfdaşlar qarşısında bütün üzərinə düşən öhdəliklərini yerinə yetirir. Və xarici sərmayənin Azərbaycana böyük həcmdə qeyri-neft sektoruna qoyulması bizim əsas prioritetlərimizdən biridir. Çünki uzun illər neft-qaz sahəsinə 10 milyardlarla dollar sərmayə qoyulubdur və bu bizə imkan verdi ki, biz enerji sahəsində istədiyimizə nail olaq. Bugün Azərbaycan həm ham neft, təbii qaz, neft məhsulları və elektrik enerjisini ixrac edən ölkədir və elektrik enerjisinin ixracı nöqteyi nəzərdən bizdə böyük potensial var. 4 qonşu ölkəyə biz ixracı artıq təmin etmişik və əminəm ki, gələcəkdə digər bazarlara da elektrik enerjisi ilə biz çıxacaq. Bunu nəzərə alaraq, hər bir yeni stansiyanın inşa edilməsi bizim, qeyd etdiyim kimi, ixrac imkanlarımızı da artırır. Masdar şirkəti bizim üçün dost ölkəni Birləşmiş Ərəb Əmirliklərini təmsil edir. Bizim ikitərəfli münasibətlərimiz çox yüksək səviyyədədir, həm siyasi, həm iqtisadi. Digər sahələrdə uğurla əməkdaşlıq edirik, ticarət əlaqələrimiz artır, turizm sahəsində çox böyük imkanlar var və şadam ki, bu sahədə də artım göz qabağındadır. Bir sözlə, Birləşmiş Ərəb Əmirlikləri ilə Azərbaycan arasında olan əlaqələrin böyük perspektivi var və şadam ki, bu sahədə bərpa olunan enerji istehsalı sahəsində də əməkdaşlığa bugün start verilir. Əslində, Azərbaycan Energetika Nazirliyi ilə Masdar şirkəti arasında icra müqaviləsi bir il bundan əvvəl imzalanmışdır və bu müddət ərzində hazırlıq işləri gedirdi və bugün biz artıq təməl qoyma mərasiminə toplaşmışıq. Bildirməliyəm ki, bu ilin əvvəlindən energetika sahəsində çox önəmli addımlar atılıbdır. Yanvar ayında bu sahədə məşhur olan Saudiya Ərəbistanını təmsil edən Aquapower şirkəti ilə 240 megavat gücündə olan külək elektrik stansiyasının təməli qoyuldu. Fevral ayında Azərenerji tərəfindən inşa edilmiş 385 megavat gücündə elektrik stansiyasının açılışı oldu və bugün 230 megavat gücündə Günəş elektrik stansiyasının təməli qoyulur. Yəni, hələ 3 ay tamamlanmayıb ki, artıq 855 megavat gücündə yeni generasiya gücləri yaradılır. Artıq 385 megavat gücündə yaradılıbdır və əminəm ki, 2023-cü ildə əlavə
güclər bizim ümumi sistemimizə daxil ediləcəkdir. Və bu işin sadəcə olaraq başlanğıc hissəsidir. Çünki bərpa olunan enerji növlərinin inkişafı bizim üçün prioritet məsələdir. Biz uzun illər bu məsələlərin həlli ilə bağlı çalışırıq və bugün real nəticələr görürük. Və bütövlükdə Azərbaycanda mövcud olan sabitlik, iqtisadi inkişaf, qonşu ölkələrlə münasibətlərimiz, nəqliyyat, kommunikasiyalar, elektrik xətləri nöqteyi nəzərdən qonşu ölkələrlə sıx təmaslar bax, unikal bir vəziyyət yaradır ki, Azərbaycan nəinki ham neft, neft məhsulları və təbii qaz, eyni zamanda elektrik enerjisinin böyük istehsalçısı və ixracatçısı olacaqdır. Mən buna əminəm. Bu işin təzahürlərini biz artıq görürük və onu da nəzərə almalıyıq ki, qonşu ölkələrdə və Avropa qitəsində elektrik enerjisinə böyük ehtiyac vardır. Və biz elektrik enerjisini yalnız ekoloji cəhətdən təmiz mənbələrdən istehsal edirik. Təbii qaz, su, günəş və külək. Və bərpa olunan enerji növlərinin bir də demək istəyirəm ki, potensialı Azərbaycanda həddindən artıq böyükdür. Və məhz buna görə dünyanın aparıcı enerji şirkətləri indi Azərbaycanla bu sahədə əməkdaşlıq etməyə çox maraqlıdırlar. Və biz əminəm ki, yaxın gələcəkdə yeni layihələrin başlanmasına start verəcəyik. Böyük potensial işğaldan azad edilmiş ərazilərdədir. Və artıq dəqiq hesablamalar aparılıb və günəş və külək enerji növlərinin istehsalı təxminən 9-10 min megavata çata bilər və artıq ilkin addımlar da atılır. BP şirkəti ilə generasiya gücü 200 megavatdan çox olan günəş elektrik stansiyasının İnşası ilə bağlı danışıqlar gedir. Ümid edirəm ki, bu danışıqlar da uğurla nəticələnəcək. Digər böyük şirkətlər bu bölgəyə maraq göstərirlər. Bildirməliyəm ki, işğal dövründə 30 il ərzində ermənilər və Ermənistan dövləti o vaxt işğal altında olan torpaqlarda bütün infrastrukturu, bütün binaları, tarixi, dini abidələrimizi dağıtmışlar. Bunu təsdiqləyən bir çox sənədlər, video, foto məlumatlar vardır. O cümlədən Kəlbəcər və Laçın rayonlarında 30-dan çox su elektrik stansiyasını məhv etmişdilər. Və biz artıq azad edilmiş torpaqlarda geniş miqyaslı işlərə başlayaraq o cümlədən elektroenergetika sahəsinə böyük diqqət göstərmişik və keçən il 4 su elektrik stansiyasını bərpa etmişik. Onların ümumi generasiya gücü 20 megavatdır. Bu il isə 5 su elektrik stansiyasının yenidən qurulması planlaşdırılır və bu stansiyaların generasiya gücü 27 megavat olacaqdır. Düzdür, digər stansiyalarla müqayisədə həcm o qədər də böyük deyil, ancaq bu stansiyaların Kəlbəcər və Laçın rayonlarında, ancaq Kəlbəcər və Laçın rayonlarında sayı 30-dan çox olacaqdır. Və bu, su elektrik stansiyalarıdır. Günəş və külək elektrik stansiyalarının yaradılması üçün təbii ki, daha böyük potensial var. Və yenə də demək istəyirəm ki, bütün infrastruktur yaradılıb, daxili xətlər müasirləşdirilib. Bir çox yarım stansiyalar inşa edilib, o cümlədən azad edilmiş torpaqlarda 7 yarım stansiya cəmi bir il ərzində yaradılıbdır. Xarici bazarlar bizim hüdudlarımızın kənarındadır və Avropadadır və yenə də deyirəm, böyük tələbat var. Daxili tələbat artmaqdadır. Müstəqillik dövründə Azərbaycan əhalisi 7 milyondan 10 milyona çatıbdır. Yəni, bu bir
elbette ki büyük üstünlüğümüzdü. Aynı zamanda sanayi ve iktisadiyatımız artır. Bu ilin iki ayında ümumi dahili mehsul 6.7% artmıştır. Gayri nefs sektöründe 10.1% artmıştır. Gayri neft sanayi istihsalı təxminən 21% artmıştır. Bütün bunlar post pandemiya dövründə əldə edilmiş nailiyyətlərdir və onu göstərir ki, Azərbaycanda aparılan islahatlar, sənayeləşmə siyasəti, biznes mühitinin yaxşılaşdırılması və xarici sərmayənin cəlb edilməsi istiqamətində doğrudan da təqdirə layiq addımlar atılır. Əlavə etsəm ki, dünya miqyasında Azərbaycan o ölkələrdəndir ki, ölkəmizdə xarici dövlət borcu çox aşağı səviyyədədir. Cəmi 7.4 milyard dollardır. Və əgər biz istəsək, biz bir gün ərzində bu borcu sıfırlaya bilərik. Əlbəttə ki, həm beynəlxalq maliyyə qurumları, həm böyük şirkətlər, investorlar Azərbaycana çox böyük maraqla yanaşırlar. Bizim siyasətimiz isə ölkəmizin bundan sonraki sürətli inkişafını təmin etmək, əlbəttə ki, ilk növbədə azad edilmiş torpaqları bərpa etmək, bu böyük ərazidir, 10.000 kvadrat kilometrdən çox bir ərazidir və eyni zamanda ölkəmizin dayanıqlı inkişafını təmin etməkdir. Və bu aksiomadakı elektrik enerjisi olmadan heç bir ölkə inkişaf edə bilməz. Bu, birinci şərtdir, bu, əsas şərtdir və xoşbəxtlikdən Azərbaycanda zəngin neft və qaz yataqları vardır və bu yataqların istismarı və işlənməsi uğurla gedir. Müasir infrastruktur vardır və həm nəqliyyat, həm kommunikasiya, həm elektrik xətlər ixrac bazarları ilə bizi birləşdirir. Güclü siyasi iradə vardır. Dünyanın demək olar ki, əksər ölkələri ilə sıx tərəfdaşlıq əlaqələri vardır. Bir çox dostlarımız var, onlardan biri də Birləşmiş Ərəb Əmirlikləri və mən bütün deməli sərmayə maraqlarını, biznes maraqlarını nəzərə alaraq onu da bildirməliyəm ki, əgər iki ölkə arasında yaxın dostluq əlaqələri olmasaydı, yəqin ki, bu layihəni də biz görməzdik. Yəni, bütün bu amillərin vəhdəti çox gözəl bir imkan yaradır və biz bu imkandan hesab edirəm ki, böyük səmərə ilə istifadə edirik və edəcəyik. Mən stansiyanın inşasına uğurlar arzulayıram. Mazdar şirkətinə bizə etibar etdiyi üçün və böyük sərmayəni qoymanı planlaşdırdığı üçün təşəkkürümü bildirmək istəyirəm. Və əminəm ki, yaxın gələcəkdə biz Qaradağda stansiyanın açılışını birlikdə qeyd edəcəyik. Sağ olun.